Yollarda da qanlı hadisələr yaşanıb, nəticələri isə kifayət qədər ağır olub. Qəzaların təfərrüatları ilə bağlı video materialımız var, izləyək. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Sumqayıt şəhərində Saypa və Opel markalı 2002 avtomobilinin toqquşması barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan Sumqayıt regional mərkəzinin xilas etmə qüvvələri Saypa markalı minik avtomobilində sıxılı vəziyyətdə qalan 4 nəfərin meyitini və müxtəlif xəsarətlər alan digər bir nəfəri deformasiya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyəti üzrə təhvil veriblər. Müdafiə Nazirliyinin məlumatına görə qəzada dünyasını dəyişənlərin 4-ü də hərbiçidir. Gəncədə Vaz 2106 markalı avtomobil ağır yol qəzasına düşüb. Hadisə şəhərin Atabəylər prospektində qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə Nazirliyin 112 qaynar xəttinə Gəncə şəhərinin Kəpəz rayonunda Vaz markalı minik avtomobilinin dərinliyi təxminən 10-15 metr olan quyuya düşməsi barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan Gəncə regional mərkəzinin xilas etmə qüvvələri 35 yaşlı Fuad Rəcəbovun meyitini deformasiya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyəti üzrə təhvil veriblər. Avtomobildə olan 30 yaşlı Elmir Məmmədov isə müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya çatdırılıb. Göygöldə də yol nəqliyyat hadisəsi baş verib. Qəza Bakı-Qazax magistral yolunun rayonun Balçılı kəndindən keçən hissəsində qeydə alınıb. Chevrolet Cruze markalı minik maşını hərəkətdə olan zaman idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq bir neçə metr kənara aşıb. Qəza zamanı sürücü və onun həyat yoldaşı xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Şəmkir şəhərində də xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi olub. Qəza Səməd Vurğun küçəsində qeydə alınıb. Yük maşını idarə etmədən çıxaraq bir neçə avtomobilə çırpılıb. Zəncirvari qəza zamanı Salih Əskərov ciddi xəsarət alıb. Yaralı xəstəxanaya aparılıb. Hadisə nəticəsində daha bir nəfərin də yüngül xəsarət aldığı bildirilir. Faktlarla bağlı araşdırmalara başlanılıb.